Bir neçe gün devam eden mülayim hava şəraitindən sonra avqustun 3-ü gün ikinci yarısından 5-i gününüzə dək hava şəraitinin dəyişəcəyi gözlənilir. Bəzi illərdə arabir leysan xarakterli yağış yağacaq. Əsasən dağlıq və dağətəyi rayonlarda yağıntıların intensiv və güclü olacağı, şimşək çıxacağı, dolu çıxacağı ehtimal olunur. Qərb küləyi bəzi illərdə arabir 28 ms-də güclənəcək. Gözlənilən yağıntılarla əlaqədar çaylarda suluğun artacağı, bəzi dağ çaylarına isə qısa müddətli sel keçəcəyi gözlənilir. Bakıda və Abşeron yarımadasında da avqustun 3-ü gün ikinci yarısından 5-i gündüzədək şimal qərb küləyi güclənəcək. Küləyin maksimal sürəti bəzi ərazilərdə 23-28 ms-saniyə çıxacağı gözlənilir.